Salam, formula 1-i dərd gətirən, amma dərdinə bir formula tapa bilməyən müdrik və dübarə səbirli xalqım. Kanalizasiya qapağı da dözmədi bizim dərdə, üsyan etdi və tarixə düşdü. Məmurlarımızdan bəziləri isə dedi ki, buna bax, hələ biz Avropanın üzün göstərmişik, artıq qapaqlarımız da atlanıb düşür. İndi gör, tam Avropaya keçsək nə olar? Sonra bu milləti yığıb yığışdıra bilmərik, o ki qalmış qapaqlarımızı. Hə, əziz xalqım, Azad Rəhimovun keyfi bu aralar sazdır. Yox, bahalı butiklərindəki, dükanlarındakı gəlirlərini demirəm. Bu aralar heç dükan yadına da düşmür. Rəhmətlik Nəsibə Zeynalova demiş, o gəlinin xırdamırda cəhizidir. Atabala girişiblər büdcəyə, Formula 1 olub bəhanə. Gör necə keyfləri sazdır ki, deyir, bir 60 ildə keçirsək bu yarışları, əla olar. Əla olar, sadəcə sən hələ bir 60 il yaşa, sonra. Çox zilə çıxma. Nazirdən danışdım, yadıma keçmiş Səhiyyə Naziri Əli İnsanov düşdü. Kişinin hər sözü, hər kəlməsi çox məmurlarımızın qızdırmasını qaldırır. Bu dəfə də deyib ki, təşkilat yaradıram. Təşkilatın T hərfi ağzından çıxmamış, artıq üzərinə hücum başlayıb. Vallah, onun siyasətçi kimi yeni təşkilatında nə uğur əldə edəcəyini indidən deyə bilmərəm, amma Səhiyyə Naziri olduğu dövrdə səhiyyəmiz bərbad idi. Gəl ki, indikindən şükürlü idi. Elə Səhiyyə demiş, bəlkə bugünkü mövzumuz Azərbaycan səhiyyəsi olsun. Gəlin, səhiyyəmizdən danışaq. Hipokratdan xəbəri olmayan, amma uzman qılman hocanı tanıyan, onun üçün deyilə ona bənziyən həkimlərimizdən danışaq. Dəyəli, salam mələkim. Uzman qılman hoca əli diplomlu sizə eşidir. Açığı necə danışacam, nədən danışacam bilmirəm. Çünki Azərbaycanda səhiyyənin vəziyyəti göz qabağındadır. Olmayan şeydən necə danışasan? Əşi, o qədər qəliz danışırsan ki, bilmək olmur ki, ne dirsən. Amma hər qaranlıqda bir işıq axtarmaq ümidi ilə biz tənqid edək ki, bəlkə əllərində ölməsək, sağ qalsaq, həkimlərimiz və səhiyyəmiz düzəldi. Bu arada siz tamaşçılarımıza sualım var, hansı ölkədir ki, Səhiyyə Nazirliyi var, amma səhiyyəsi və Səhiyyə Naziri yoxdur. Başlayaq. Gəlin, başlayaq. Bugünkü bu mirangı səhiyyə sahəsində sizlərə tanış olan, bəzilərinin isə sizin tərəfinizdən çəkilən videolar əsasında hazırlamışıq. Çünki bəzi ağzı göyçəklər düşünür ki, biz verilişin faktlarını özümüzdən uydururuq. Bəlkə bu onlara daha bir sübut olar ki, bu mirang mediada gedən yazılar, məqalələr və faktlar əsasında hazırlanır. Keç mətləbə! Hacı Nuran, çoxlarının xeyriyyəçi kimi tanıdığı, son zamanlar isə şov biznesin ayrılmaz hissəsinə çevrilən Həyat Fondunun rəhbəri Hacı Nuran Hüseynov öz qeyri-adi, güllü, çiçəkli geyimləri ilə söz-söhbətə diqqətə səbəb olduğu, yeniliklərə imza atdığı kimi bu dəfə də öz ənənəsinə sadiq qalıb. Amma o bu ilkə özü tək başına yox, Ege Hospitalla şərikinə imza atıb desək yanılmarıq. Belə ki, xərçəng xəstəliyindən əziyyət çəkən Hacı Nuranın vəziyyəti pisləşdiyindən o günlərdə babat reklama ehtiyacı olan əvvəlki adı Grand Hospital sonradan Resk adı dəyişdirilərək Ege Hospital adlandırılan klinikaya yerləşdirilir. Elə Ege Hospitalın səhiyyə bazarında yüksəlişi də həmin andan başlayır. Hacı Nuran onu necə reklam edirsə, bu reklam həm hacını, həm hospitalı, həm də Azərbaycanın olmayan səhiyyəsini tarixə salır. Əslində, reklamın yaxşısı da, pisi də reklamdır. Amma daha bu qədər də yox da. Təsəvvür edin, Hacı Palatada üzdə bir-birinə can deyib can eşidən, arxada isə bir-birinin torbasını tikən şov biznes nümayəndələrinin dövrəsində uzanır, şirin-şirin söhbət edir və bu an qapılar açılır və palataya qeybdən o daxil olur. Kim? Yox, yox, Hipokrat yox, Pony, balaca Pony. Xəstəxanaya atın gətirilməsi sosial şəbəkələrdə ciddi müzakirə mövzusuna çevrilib. Məsələ ilə bağlı açıqlama verən Ege Hospitalının İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri Türkan Məmmədli, Hacı Nuranın istəyi ilə Pony xəstəxanaya gətirildiyini bildirir. Stat. Bu addım Hacının istəyi idi. O, ağır xəstədir, Pony görmək istəyirdi. İcazə olmazdı atı gətirməyə, amma Hacı Nuran kimi xeyirxalq insanın bu məqamda arzusunu yerinə yetirmək üçün belə bir addım atıldı. Bir də Hacı Nuranın yatdığı mərtəbədə ondan başqa xəstə yox idi.
Həmin pony də ki, yenik cəhətdən təmiz idi. Ata çikrik-çikrik gətirməmişik ki, maraqlıdır. Yəqin ki, sabunlayıblar. Ay, ekologiya budur. Sabunlamaq lazımdır. Təsəvvür edin, bir xəstənin istəyini yerinə yetirirlər, amma burada olan və daha sonra bura gələcək xəstələrin infeksiya yoluxmasını nəzərə alan yoxdur. Ən maraqlısı isə odur ki, Türkan xanım gigiyenik cəhətdən təmiz deyəndə yəqin bu kadrları görməmişdi. Görəsən, bir mərtəbəni Hacı Nuran üçün boş tutmağın sirri nədə və ya kimdə olub? Mən sonuncu dəfə bu jestin məşhur müğənni Beyoncé üçün edildiyini bilirəm, amma bu da havayı olmayıb, külli miqdarda vəsaiti başa gəlib. Nəysə, qayıdaq özümüzkilərə. Məsələyə Səhiyyə Nazirliyinin açıqlaması lap gülməli idi. Səhiyyə Nazirliyinin mətbuat xidmətinin Səfayə adlı əməkdaşı açıqlamasında bildirib ki, tibb müəssisəsinə at da daxil olmaqla hər hansı heyvanın gətirilməsi gigiyenik cəhətdən düzgün deyil. Lakin burada özəl klinikadan söhbət gedir və Səhiyyə Nazirliyi bu məsələni yalnız şikayət olduğu halda araşdırır. Hazırki durumda Nazirliyin məsələ ilə bağlı hər hansı göstəriş verməsi gözlənilən deyil. Statın sonu. Həqiqətən, mənim dahi sizə deməyə sözüm yoxdur. Bu nə indiski söhbətlərdi alayı? Sosial şəbəkələrdə Hacı Nuranın bu hərəkətini reklam kimi qiymətləndirənlər də az olmadı. Belə ki, sosial media istifadəçiləri Hacı Nuranın xəstəxanaya yerləşdirilməsinin bu qədər ictimailəşməsini reklam adlandırdılar. Təsadüfi deyil ki, Hacı Nuran Hüseynovu ziyarət edən müğənnilərin çoxu sosial şəbəkələrdə hesablarında Ege Hospitalın adını işarələyirdilər. Daha bir videoda Hacı Nuran onun ziyarətinə gələnlərə minnətdarlığını bildirib və yatdığı Ege Hospitala təşəkkür edib. Bundan sonra klinikanın bu yolla reklam olunduğu iddiası daha da güclənir. Yeni fəaliyyətə başlayan hospitalın rəhbərliyinin müştəri qazanmaq üçün Hacı Nuran Hüseynovu xəstə kimi qəbul etdiyi, qarşılığında isə ona 10.000 manat pul verdiyinə dair iddialar yayılmışdı. Bütün paylaşımlarında xəstəxananı qeyd edən aparıcının bu hərəkəti iddiaların doğru olduğuna əsas verirdi. Gecə-gündüz Xoşqədəmin təriflədiyi, onun təbirincə desək, nömrə 1 həkimləri olan ölkənin nömrə 1 hospitalı Medera nömrə 1-lərdəndir, razıyam. Amma barəsində ən çox şikayət olunan nömrə 1-lərdən. Mediada haqqında ən azı 10-15 şikayət olan Medera klinikası gücü verib reklama xəstələr qalıb kənarda. Daha dəqiq desək, klinika xəstələrin şikayətlərini efirdə gedən süni reklamları ilə örtbastır etmək fikrindədir. Şikayətçilərin çoxu klinikada özbaşınalığın hökm sürdüyünü, kosmik qiymətlərin olduğunu dilə gətirir. Ən çox danışılan isə efirdə ən çox reklam olunanlardan biri hospitalın neyrocərrahı Əli Osman Qədimbəylidir. Sosial şəbəkələrdə bu klinika ilə bağlı ən çox izlənən videolardan biri isə Medera Hospital klinikasında soyğunçuluqla üzləşdiyini söyləyən vətəndaş Bayram Hacıyevdir. Kəbra! Şamı yan! Bax, stul burada. Gəl məni. Hörmətli cənab nazir. Can? Hörmətli cənab nazir. Can? Oktay Şirəliyev, biz sizin səmimi insan olmanıza da inanırıq. Bax, bu xalq. Bir daha da bildirirəm sizə. Bu uşağı Medera Hospitalda bir çək oranı. Deyə bax, oranı çək. Bax, o Medera Hospitalda bu uşağı nəbzin yoxlayan olmadı. Nəbzin qulağına qoyub yoxlayan olmadı. Pul. Ancaq pul. Biz, cənab prezidentin, ali baş komandanın, sıravi əskərləri balları yerinə 30 duracaq inşallah. Cənab prezident, xahiş edirəm sizdən. Bax, əskər hazırlamışam. Bax, git, kim boksiyor? Bax, ürəyində problem yaranıb. Qaşmışam bura. Demediyəri hospital, çək oranı. Deyə bax, bura. Mənim uşağımın yanında məni sındırdılar. Pul. Ancaq pul. Buranın qanunun, həkimlər, baş həkim, direktor, sayıca deyir ki, buranın qanunun mən qoymuşam. Mən dövlət tanımıram. Deyir, mən dövlət tanımıram. Nə təriyanı tanımırsan, sən dövləti pullar yığırsan, hansı kassa çəkilə vırırsan, hara vergi verirsən? Mikail müəllim, Cabbarov, vergilər naziri, götürün buranı yoxluyun. Bayram müəllim, Səhiyyə naziri sizi eşitmir, vallah, billah eşitmir. Haqqında danışacağım növbətə klinika isə German Hospitaldır. Adındakı Alman keyfiyyətindən əsər əlamət olmayan bu klinikada bu günlərdə yenicə doğulmuş uşağın ölümü baş verib.
Maraqlısı odur ki, uşaq dünyaya gəldiyindən 3 gün sonra dünyasını dəyişib və valideynlərinin də dediyinə görə uşaqda heç bir problem olmuyor və hətta uşaq normal qidalanırmış. Onu da qeyd edim ki, il ərzində klinikalardan ən çox gələn xəbər məhz doğuş zamanı ananın və ya körpənin ölümü xəbəridir. Axşam uşağı əmizdirib səhər yaxın zəng eləyib qaçaq ölüb. Çək göndər. Bir də alırlar, Ancaq meydinə də verən yoxdur ki, balaca uşaqlar. Axşam uşağı əmizdirib səhər uşağı çağırır, beşi gedən uşaqlar özünə qalır. Bir maat, iki maat da ölür, cəmat yerdən çıxarır. Pul cəhənnəm olsun, mənim balamın canı əldən getdi. Çək, 9 aydır uşağı sağlam, böyüdünü saxlamışıq. 3 gündür uşaq sağlamdır. Bu gün gəlmiş uşağı aparmağa, deyilən uşaq ölür. Ama bu çobanlar var, ama belə bu günə qorxdular. Gedin, tamam, gedin, valla gedin, bura çobandır buradakilər. Uşağın əmsiyəm, yəni ki, bu günəcəndə uşaq nəzarətdə olub, həkim nəzarətində olub, Arzu Acıyevan nəzarətində olub. Ta ki, doğulan günəcək, 3 gündür uşaq doğulub, bu günləri uşağı biz çıxarmalıydıq. Səhər saat 5-də bizə zəng edib, deyiblər ki, gəlin uşağın vəziyyəti pisdir. Biz bura çatmışıq, deyiblər ki, uşaq keçinib. Uşağın ana bətnində dolanda yaxşıdır, yəni ki, doğulan gündə də yaxşıdır. Ta ki, dünən saat 10-u radələrinizə danışmışıq bizə həkimdən, həkim deyib ki, uşaq yaxşıdır. Ölən körpənin valideynləri və qohumları hadisəyə görə xəstəxananın həkimlərini günahlandırır. Faktla bağlı araşdırmanın aparıldığı bildirilir. Görən bu araşdırma illərdir uşaq həsrətində olan ailəyə övladını qaytaracaqmı? Keçək növbəti sürətə. Mən insana oxşamıram, həkim məni insanlıqdan çıxarıb deyən 40 yaşlı Ramin Məmmədovun sürətinə. Ramin Məmmədov bütün sosial şəbəkələrin və medianın gündəminə çevrilmişdi. Buna səbəb isə Raminin üzündə baş verən əməliyyat sonrası fəsad olub. Ötən ilin dekabr ayında burnunda keçirilən cərrahi əməliyyatdan sonra üzü tanınmaz hala düşən Ramin Məmmədov başına gələnlərdə üç çənə cərrahı Çingiz Rəhimovu günahlandırır. O, ötən ilin dekabr ayının 15-də biopsiya götürülmədən burnundan əməliyyat olunduğunu, nəticədə burnunda və üzünün bir hissəsində şişlər yarandığını deyir. Mən dekabrın 15-i yaxınlaşdım bu tədris klinikasına. Deməli, orada Çingiz Rəhimov adlı bir şəxs var, həkim var. 3 sənə cərrah. Mən yaxınlaşdım ona, yəni öz dərdimi söylədim. Ondan sonra məni biopsi analizi eləməmiş. Bir dənə ciyarımdan, böyrəyimdən. Ürəyimdən analiz götürdü, qanımdan. Ondan sonra məni birbaşa şeylədi, əməliyyat elədi burnumu. Yəni, əsas vacib olan yer mənim burnumdan götürməli idi biopsi analizini. Deməli, dekabrın 15-ci günü əməliyyat oldum, ayın 19-cu günü oradan çıxdım. Getdim evə, üstündən bir 10 gün keçəndən sonra gördüm ki, bu burnumun bu nahiyyəsindən şiş əmələ gəlir. Şiş. Mən həkimə zəng elədim, dedim, ay həkim. Haradasa, deyim daha sə, yanvarın 28-i, 27-si, bax belə olardı. Dedim həkim, məndən bu şiş əmələ gəlir. Mənim analizimin cavabları çıxdı. Qayıtdı mənə dedi ki, yaxşıdır, Şahin doktor var, onun yanında köməkçisi. Dedi ki, hə, yaxşıdır, analizlərin cavabı yaxşıdır. Dedim, yaxşıdırsə, bu şiş məndən niyə çıxır? Dedi, sən ayın 3 günü yenilik yola ver, gəl. Mən də ayın 3 günü yerli yola verdim, ayın 3-ü günü gəldim. Gəldim, ora çıxdım həkimin yanına, həkim dedi ki, deyil, dedim, həkim, bana məndə şiş əmələ gəlir. Analizlərin bədisi cavabı yaxşıdır. Dedim, mən analizin cavabına baxıb səhə deyirəm ki, o şişə tok vermək lazımdır. Sonra mən çıxdım, gəldim evə. Çıxdım, gəldim, gördüm ki, şiş get-gedir, böyür. Böyüdü, gəldi, burnumun içindən çıxdı. And olsun Allaha, bax, düz sallanırdı bura. Həmən həkim onu gördü. Həmən həkim onu gördü. Mən ağzıma şart bağladım, inanı göydəyib buralara, öz ailəmdən utanırdım mən. Öz ailəmdən, nəinki çöv cəmatından. Bəs bu Çingiz Rəhimov kimdir? Çingiz Rəhimov tibb elmləri doktoru, professor, Azərbaycan Tibb Universitetinin ağız və üz çənə cərrahiyyəsi kafedrasının müdürüdür.
39 il peşə, 37 elmi tədqiqat, 26 pedaqoji təcrübə, 120-dən çox elmi işin, 3 monoqrafiyanın, 2 ixtiranın, 4 texniki yeniliyin, 1 əsərin müəllifidir. 10 tibb üzrə fəlsəfə doktoru hazırlayıb. Hazırda 9 tədqiqatçı onun rəhbərliyi altında və məsləhətçiliyi ilə elmi iş aparır. Keçmiş SSR-də üç sənə cərrahlar arasında o dövrün ən cəng tibb belimləri doktoru adına layiq görülən Çingiz Rəhimov açıqlamasında xəstənin belə düşünməsini və onu günahlandırmasını savadsızlığı ilə əlaqələndirib. Üç uşaq atası Ramin Məmmədovun maddi vəziyyəti yeni əməliyyata və müalicəyə imkan vermir. Fəhləlik edən Ramin qul bazarı deyilən yerdə özünə günəmuzd iş tapırmış. Xarici görünüşü bərbat hala düşdüyündən artıq heç kim ona iş vermirmiş. Fəhlə dostları onun ailəsini dolandırmaq üçün 1 manatdan pul toplayıb yardım edirlərmiş. Naçar vəziyyətdə olan Ramin müsahibə verərək səsini milyonlara çatdıra bildi. Görürsünüz, mən insana oxşamıram. Həkim məni insanlıqdan silib. Xahiş edirəm sizdən. Hüquq mühafizə orqanlarına, başınıza dönüm, nə olar? 3 dənə körpəm var. Qurban olum, xahiş edirəm, özünüz bu işdən məşğul olun, nə olar? Vallahi vəziyyətim də pisdir, Quran haqqı, yəni mənə əsas budur ki, mənə əməliyyat lazımdır, tez. Ki, mən nəfəs ala bilmirəm, əziyyət çəkirəm. Məni bu vəziyyətə salıb təkim, 3 dənə körpəm var, Allaha and olsun. Mən onların üstünə bu vəziyyətdə gedə bilmirəm. Deyir, yetimin heç kimi olmasa da Allahı var şəxsən mənim üçün. Dövrümüzün Hacı Zeynalabdin Tağıyev olan həmyerlimiz, fəxrimiz olan Palmari Şirkətlər Qrupunun prezidenti Mübariz Məsimov növbəti dəfə öz xeyirxahlığı və vətənə xalqa sevgisi ilə fərqləndi və Raminə sahib çıxaraq onun müalicəsini üstələndi. Ramin Məmmədov dərhal Türkiyənin ən məşhur xəstəxanalarından biri olan Lif Hospitala yerləşdirilib və bütün xərclər Mübariz Məsimov tərəfindən qarşılanıb. Bu ayın 7-si biopsi analizi götürülən Ramin Məmmədov bu sözləri deyib. Allah mübariz məni bu canı sağ eləsin. Allah onlar razı olsun. Məni elə bil məzarda çıxartdırdı valla. Gətirdirdi Türkiyəyə. Elə bil məni sadəcə və yenidən həyat verdi. Allah mübariz məni bu canı sağ eləsin. Məni 3 dənə şəhərlə qovuşdur canı inşallah. Qurban olub Allah. Bu kadrlara baxdıqca içimdə hisslər bir-birini əvəz edir. Həmin insanın həyatı ilə oynanılmasını acıdım. Həm səhiyyəmizin bərbad olması üçün utanc duydum, amma bütün bunlardan öndə isə mübariz kimi insanların olmasından qürur duydum. Növbəti sujetimiz də sosial şəbəkələrdə çox maraqla qarşılanan bir sujetdir. Sujet analıqsız inkişaf edən səhiyyəmizin atsız apteklərindən birində çəkilib. Atsız dərmanda xoruz olur. Onu deyirdim axı, atsız apteklərin birindən dərman alan vətəndaş bir də görüb ki, dərmanın içində dərman yoxdur. Dərman almışıq, içi boşdur. Heç aptekdən çıxmamış qaytarmırlar. Dərmanı ver bura. Baxın bu dərmana. Bu dərmanı almışıq, xəstə suyu, xəstənin nəfəsi kəsilir. İçi də boşdur. Ay millət, ayılın, ay millət, baxın görün nə başımız oynatır. Bu aptekin, bu aptekin. Nə adı var, nə familiyası var. Aşmaqası verə bax. Baxın, bunların nə adı var, nə familiyası var. Bu nazir ölübdü, hara baxır bunlar. Və bu milləti də qırırlar. Baxın, ay millət, baxın. Görün neydi, 45 manatda, 170 manatda, pensiyonam 45 manatda var. Dərman satırlar, baxın. Hamısı oğruqla, baxın. Aha. Baxın, bax, görün, bu aptekin adı, familiyası var, yoxdur. Bax, burada bir dənə nömrə vurublar, qaynar xəttdir. Vətəndaş dərmanın içindən kostyum çıxacağını gözləmir, amma heç olmasa dərmanın içində elə dərman olmalıydı da, ya yox. Acınacaqlı durumdur, valla. Bu ilin ən səsküylü trendi məhz bu olay oldu desəm, məncə yanılmaram. Şəki rayonu 5 saylı xəstəxanasının 5 əməkdaşı trenddə olan Afət Fərmanqızının Nəsiminin qəzəlini oxuduq, Pəncüşeş mahnısını oxuyaraq həm məşhurluq pilləsinə çıxarıldılar, həm də işdən çıxarıldılar. Xəstəxananın baş həkimi Elçin Əmirov video görüntülərinin tibb işçilərinə yaraşan hərəkət olmadığını deyib. Onun sözlərinə görə iş saatlarında bu davranış yol verilməzdir. Bu günədək Azərbaycanda səhiyyə sahəsində çox həkim səhvlərinin şahidi olmuşuq. Xəstənin sağ ayağı əvəzinə sol ayağını kəsən həkimdən tutmuş, doğuş zamanı ana ölümləri, burun əməliyyat öncəsi düzgün analiz aparılmadığı üçün narkozdan ayılmayan xəstələr və s. və ilaxır.
Amma bu həqiqətən analoğu olmayan səhiyyənin işçilərinin ifasında möhtəşəm göstəridi. Klubun fualları, Seylo bacıları bu saat öz məharətlərini göstərəcəklər. Biraz emosiya azdı. Emosiya. Ada biraz dil oynayayım da. Hadisənin üstündən bir neçə gün keçməmiş Hüseynov bacılarının, həmin tibb bacılarının ifasında növbəti video sosial şəbəkələrə ayaq açdı. Birinci kimi uğurlu olmadığından bununla söhbət başa çatdı deyək. Əslində onları qınamıram, çünki bayaq dediyim kimi səhiyyəmiz o durumdadır ki, tibb işçiləri nəinki iş vaxtı klip çəkir, o cümlədən işdə bazar açır və başına dolanım deyib təcili yardım maşını ilə avtoşluqda edirlər. 6 nömrəli polisində də alıverş edir. Başına dolanım. Dolanım başına dolanım. Millət istedadlar yetişdirir, nə deyim? Növbəti sujetimizin qəhrəmanı isə azyaşlıdır. Həkim səhvindən barmağını itirən azyaşlı. Pərvanə Şaldıyevanın oğlu Murad həyətlərində oynayarkən əlinin üzərinə daş düşür və onu aparırlar travmatologiya institutuna. Ertəsi gün həkim Akif Abdullayev tərəfindən əməliyyat olunacağını valideynə bildiriblər və uşağı evə yola salıblar. Ertəsi gün evdə yaxın çevrəsinin məsləhəti ilə Muradı Akif Abdullayevin yox, həkim Vaqif Qələndərlinin yanına aparırlar və Muradın problemi bundan sonra başlayır. Onu da xatırladım ki, ürəyi zəif olanlar bu sujetdəki kadrlara baxmaya bilər. Evladım Muradım 16 oktyabrda öz evimizin həyətində, bizdə həyət edildi, evimizin həyətində yıxıldı, əlinə daş qırıldı, düşdü, əli əzilmişdi. Biz həmin gün travmatologiya institutuna apardıq Muradı. Orada diaqnoz qoyuldu, rengin çəkildi. Axşam olduğu üçün dedilər səhər aç qarına uşağı əməliyyata gətirin. Həkim Akif Abdullayev idi. Biz axşam uşağı gipsə qoydular qoluna, hansı çəkilər var məndə. Gətirdik evə, axşam bir qohum kimi, yəni yaxın bilib, Vaqif Qələndərliyə müraciət elədik. Dedik ki, yəni bizə belə bir əməliyyat deyiblər, sən nə deyirsən? Rengin şəkilini istədi, WhatsApp-la atdıq, dedi ki, bunu Azərbaycanda məndən başqa heç kəs eləyə bilməyəcək, mən belə qol əməliyyatlar eləmişəm, belə, elə, da yəni, onların yanında bu bir barmaq yəni, heç bir şeydi. Təbii ki, bir qohum olduğu üçün biz ona inandıq, arxaya nə olduq ki, bu qohum yəqin ki, yaddan bu yaxşı ilə. Səhərsi günü dedi, gətirin, səhərsi 17 oktyabr səhər apardıq. Əməliyyatı elədi 17 oktyabrda, bir gün qaldıq klinikasıda, üç şəxsi klinikasıda, Qələndərli klinikası. Qaldıq orada, haradasa üstündən 3-4 gün keçmişdi, bizi sarğıya çağırdı. 3 gündən bir barmağın sarğısını dəyişirdi. 20 günə yaxın getdik, 3-4 gündən bir gedirdik. 20 günə yaxın getdik, baxdım ki, sarğıdan da iyi gəlir. Bir də barmağın ucundan qaralma başlıyor. Mən həyatımda qangrena görməmişəm, yəni bilmirəm necə olur. Qangrena bilmirəm. Mən sual verdim ki, tibası, ki, bəs bu niyə qaralıb? Dedi, dırnaqdır, qaralıb düşəcək, narahat olmadı. Bir dəfə sarıqda bunun əlini çəkini çəkdim. Əlini qara vəziyyətdir, qaraldığını çəkini çəkdim. Göstərdim hamıya. Hamı dedi ki, bu qangrenadır. Nəsə söz söhbətdən sonra çağırdı 13 noyabrda ikinci dəfə əməliyyat aldı. İkinci dəfə əməliyyat elədi, barmağı yarıdan kəsdi. Ki, bəs alınmadı. Dedim, niyə almadıq, sən belə söz verməmişdin bizə. Dedi ki, yox, mən də istəyirdim birləşdi, nəsə birləşmə. Gətirdik evə uşağı, səhərsi gün travmatologiya üstündə maraq üçün getdik. Görək, doğrudan mı alınmayacaqdı, ya necə olacaqdı. Travmatologiya üstündə təzdən ikinci rengi çəkdilər. Baxdılar, əl cərahiyyəsinin şöbə müdürü Fikrət Qafarov, həmin həkim Akif Abdullayev, halbuki vaqif qərarlarının üzrünə də danışdılar, dedilər ki, bu əl mil qoyulmadığı üçün, sınıq sümüklərdir içərisi, bütün sınıq sümüklərdir.
bir qoyulmadığı üçün bu qanqrenalıydı. Əməliyyat belə ola bilməzdi. Bu səhv əməliyyatdır və ikinci əməliyyatdan sonra əl irindidir. Əldə irin var, sümük qırıntıları qalıbdır əməliyyatdan sonra. Əl də göz qabağındadır. Yəni bu uşaq 3 aydır məktəbdən qalıb, idmandan qalıb. 4 yaşından idmana gedən uşaqdır. İdmandan qalıb, məktəbdən qalıb. Nərimanov rayonunda yerləşən Aristokrat Tibb Mərkəzi ilə bağlı şəxsən bizim kanala çoxlu sayda şikayət daxil olub. Adına aldanmayın, burada heç də zadəganlara layiq xidmət görməyəcəksiniz. Klinikanın acınacaqlı durumu onun qapısından içəri girən kimi soyğunçuluqla məşğul olmasından görünür. Klinika buna qaymə verdiklərini deyərək haqq qazandırsa da, klinika rəhbərliyinin müəmmalı hərəkətləri və pulların vergidən yayındığı şübhəsini yaradır. İçəri girən kimi Yasif də deyib 10 manatı bu əlindən alırlar. Ödənişi nəyə görə eləməliyik? Yox, biz həkimdən danışmışız, həkimin qiyməti belə deyil. Həkimin qiyməti deyil. Biz jurnalistəyik. İcazə nə yoxdur? Siz 10 manatı nəyə görə alırsınız? Onu bilmək istəyirsiniz. Nə deyil bu? Buyurun, buyurun, pres kart. Ya biz siz soruşuruz ki, o maaşı neye göre demeliyiz? Sizin ihtiyacınız yok. İhtiyacınız her yerde. Kur'an sizin mülkünüz değil ki, siz iş başındasınız. Neye çekin? El vurma, el vurma, el vurma, el vurma. Risk belirleme. Risk belirleme. Risk belirleme. Bir dakika, tersi göstermeyin, biz işimizi görelim. Rehberle görüşebilirsiniz. Rehberi yok. Bir tanrı sizin son vermesi değil mi? Son vermesi, o maaşı neye göre alırsınız? Ödənişlik çəkdi də. Nəyə görə? Yazılı maaşı nəyə görə ödəməli? Onu deyim bizə. Bir dəqiqə, gəl burda. Gəl burda. Hamısı üçün dalga edəsiniz yoxsa? Qardaş, əl belə vurma, əl belə vurma. Hamısı deyim, o maaşı nəyə görə? Onlara ödənişlik çəkdi. Nəyə görə? Nəyə görə? Siz o maaşı, biz həkimin qarında gəlmişiksə. Həkimin qarında gəlmişiksə. Sizdən siz niyə olmasın o maaşı bizə? 10 maaşı çək yazsan, geçsən konsultasiyada. Bax, hansı qaydasısın, nəyə görə vermək? Ödənişlik həkimin, çək. Bir dəqiqə, həkimin göz qiymətli insan razılaşıb gəlirsə vətəndaş, sizə niyə ödəməlidir? Biz gəlir ki, həkimdə bir danışır, məsələn, bu qiymətə, amma 10 manatda bizdə əlavə alır. 10 manat, burada geri qalır, ciddi blanq olur. Yox, başqa. Ciddi, tam ciddi blanq olur. Biri verilir, bütün kasalar burada. Nəyə görə? Ben 10 manatı niyə verməlisin? Niyə verməlisin? Niyə verməlisin? Kasana yayılmamak lazım. Hamı çeyiz kasa yayılmamak lazım. Yox, kasa dedim. Bəli, kasa qabısı sizə. Nəyə görə? Bu, həkimin baxışını görür. Ən pisi ondadır ki, xəstələrin ödədikləri vəsaitin qarşısında həkimlər adi gigiyena qaydalarına belə əməl etmirlər. Etsəydilər, bu hadisə baş verməzdi. Həkimi yanmaq etdim. Dedim ki, yəni, normal müalicə eləmirsiniz də dişim. Başa düşsün necə, şişib dişim nə günə qalıb mənim 4 gündüzə. Normal yemək yiyə bilmirəm, içə bilmirəm. 50 manatıma ilk başda ödəniş eləmişdim. Ödəniş eləyəndən sonra mənə dedi ki, ilk başda ödənməlidir. Halbuki mən heç nə eləmədim. Nə müalicə, nə başqa bir şey, heç bir şey olmayıb. Mən 50 manatımı aldı. 4 gündür necə məni fırladır ki, yox bu gün də dərman qalmalıdır, yox sabah da dərman qalmalıdır, yenə dərman qalmalıdır. Amma 10 manatı ödəmədi, hə? Yox, mən nə bilim hepatit keçməyib mənim dişimə hal-hazırda. Hardan bilim? Eyni gedir mənim yanımda hətta. Gedir başqa xəstənin, eyni əlcə ilə, eyni əlcə ilə. Başqa xəstənin dişini müalicə edir, müayinə edir, hər nə edir. Ondan sonra gəlir eyni əlcə ilə mənim dişimə toxunur. Dinləmək kimi çox səliqə edicidir. Çox səliqəsizdir, dizinfeksiya olunmur alətdə. Yəni, sıfır. Xəstəxana heyətinin jurnalistlərə qarşı etdikləri isə sözsüz utanc vericidir. Demək, gizlətdikləri və çəkindikləri efirə çıxmağından ehtiyat etdikləri nüanslar var. Ala, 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 bax, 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 əl vurma, əl vurma, sayıqsı ixtiyarın yoxdur əl vurmağa, əl vurma, ixtiyarın yoxdur, burdan bax, burdan bax, burdan bax, bax, burdan bax. Necə burdan? Ala, bir dəqiqə, ala, təzi gəstərmə, pis qasımı ver, pis qasımı ver, pis qasımı ver, polis, pis qasımı ver. Gəl, hatırlısınız, nəsiniz, nəyiniz? Əlisə. Xaşım çıxmır. Sən kimsiniz, siz kimsiniz, nə preskartmaq səninlə? Növbəti qəhrəman klinikamız isə barəsində bəlkə də Azərbaycan səhiyyə tarixində ən çox şikayət daxil olan bayaq adını çəkdiyimiz əvvəlki adı ilə Grant, yeni adı ilə isə Ege Hospitaldır.
Bizə müraciət edən şikayətçi Gülşən Qurbanova iddia edir ki, Ege Hospitalının həkimləri onun həyat yoldaşını düzgün müalicə etmədiyi üçün o iflic olub. Evini sataraq külli miqdarda pulu həyat yoldaşının müalicəsi üçün hospitala verən şikayətçini düz bir ay hospitalda soyublar desək yanılmaram. Hospitalın qarşısına gələn şikayətçini xəstəxanaya yaxın buraxmaq istəməyən mühafizə xidmətinin əməkdaşları nəinki xanıma qarşı kobudluq göstərib, həmçinin peşə fəaliyyətini yerinə yetirən jurnalistlərin işinə də mane olmağa çalışıblar. Qulamına görə yoldaşımı gətdik, başından gətirmişdik. Kör elədilər yolaşaq. Çəkil oğlum, bizə toxunmayın. Bizə toxunmayın. Toxunma bizə. Toxunma. Evinizi də çatdıq, qoyduq bura. Başını gətdik, kör elədilər. Çəkin! Çəkin mənim yoldaşım, bunlar kör elədi. Kör elədi, sonra deyir, hələ yaxşı eləmişik. Hamı çəksin, hamı görsün bunları. Hamısı gəlir, tökün şu qocamatı canına. Evimi sattım, eşimi sattım. Hər şeydən oldum ki, bunlar mənim yoldaşımı sağaldıracaq. Yoldaşımı sağaltmaq əvəzinə, gözünü kör elə derdilər bizə. Çəkin bütün respublika bilsin. Tüm dünya bilsin, bunları tanısın. Çəkin bunları. Qoy çökülsün, indi gedəcəm dövlət prezident aparatı qabağına. Evini satıb qoymuşum, yoldaşım kör eləyibsiz. Kör, kör eləyiblər. Hamısına bunların, bütün əlimdədir dokumentlər, gəlin. Gəlin, çəkin. Çəkin əlinizi. Əlinizi çəkin. Mən gətirmişəm. Əlinizi çəkin. Gəl içəri. Keç içəri. Aç deyirəm sən. Aç deyirəm. Gəlmişəm, bu dəvə özümü yandıraşam burada. Aç deyirəm. Əlimdədir, 22 min pul vermişəm. Mənim pulu bu deyə aldılar. Ay, kişi almayacaq. Sən kimsə məhzəlmişsən? Mənim dövlətimə hər eləmə. Mən gəlmişəm bu dəvə milli məclisin qabağına. Özümüzü orada öldürəşik. Mən şikayətim yanındakı vəkilim gəlsin. Mühafizəçi olanda nə olar? Qanunu, qaydanı bilməmək bir yana, heç olmasa tərbiyə, mədəniyyət və etikan olmalıdır. Bu da pulla deyil ki, onu da qeyd edim ki, bu klinikanın Azərbaycanın məşhur məmurlarından birinə aid olduğu iddiaları da səslənir. Düşünməyin ki, Azərbaycanda yaxşı həkim yoxdur. Əslan, mən bu videoları sizə göstərməklə fərdi şəkildə kiminsə peşəsinə, təhsilinə çamur atmaq fikrində deyiləm. Şəxsən mənim tanıdığım, özünə və peşəsinə hörmət edən, işini bilən, xəstələrinə yüksək səviyyəli xidmət göstərən, Hipokratı şəxsən tanımasa da verilən andına sadiq qalan çox sayda həkim tanıyıram. Onlar adlarının çəkilməsini istəməzlər deyə burada elan etmirəm. Amma problem ondadır ki, bu ulduzlar kəhkəşanı bürüyən qaranlığın içində çox az görünürlər. Növbəti sujetimiz isə ilə damğasını vurmuş şagird Elinanın intiharı ilə bağlıdır. Bu intihar zamanı direktorun göstərdiyi laqeydlik yüzündən xəstəxanaya 2 saat gecikdirilən Elinanın vəziyyətini və sonradan onun xəstəxanadakı vəziyyətinin bütün Azərbaycan şahidi oldu. Burada da həkim səhlənkarlığı öz rolunu oynadı və bir uşağın həyat ulduzu söndü. Училась 162-й школе. Как там была обстановка? Как директор школы, вообще класс? Директор не закончила, там. Это... Действительно. Причина то, что ты себя сделала такой нехороший. Да ладно. Элина, она так и действительно, рад Элин. Я все, я все, когда со мной. Пишей лазом, да? Yox, yox, hər şey qaydasındadır. Özü təhsil verdim öz həkiminə, Vaqif doktordadır. Hər şey sidiklər verib, şükür hamısı yaxşıdır. Allah canınızı sağ eləsin. Doktor, yanına gəlib getmək olar, necə deyir? Yox, onu sabah yəqin keçirəcək palata, sabah gələsən. Sabah keçirəcək ilə palata. Hə, hə. Ha, oldu, çox sağ olun. Çox sağ olun. Aparatda heç nə yoxdur. Başın xarabdır sənin. Gördün, sən gör, heç nə yoxdur orada. Elə belə işləyir aparat. Maşallah dızıdır. Elə belə işləyir. Götür ayın, heç nə yoxdur orada aparatda. Görsə dərman var orada. Nə görsən sən orada? Bir də həkim yoxdur da bura gəlsin də. Yəni bura həkim gəlməyəcək də bu dəqiqə. Mən indi bu dəqiqə. Yəni bura həkim gəlib bizə məlumat verməyəcək də, məruzə verməyəcək ki, bu
Nəysə bir olaq, 20 dəqiqədir mən buradayam. 20 dəqiqə mənə əvvəl dedilə ölüb, sonra uşaq rəhmətə gedib. Yəni 20 dəqiqə gəlin, gəlin. Yox, bura gəlsin, həkim məlumat versin. Üzü açıqdır, aparat qoşulub. Bu uşaq rəhmətə gedib, düzdür. Məlumat kim verəcək bizə? Həkim. Havaq verəcək. Həkim məni göndərdi İlqar müəllimin yanına. İlqar müəllimin yanına getdim. İlqar müəllim dedi ki, mənlik deyil, Vaqif müəllimliyidir. Vaqif müəllim qaçır hal-hazırda. Niyə? Necə ni qaçmır? Gəlsin. Yox, mən kabinetə gedim. Mən bax burada bu uşağın yanında mənə məruzət versin. Bu məsələ ilə bağlı cəzalar o qədər yüngül oldu ki, mən deyərdim ki, cəzasızlıq qələbə çaldı. Elina ölümü ilə nəinki yaddaşları düşdü, o cümlədən Azərbaycan təhsilinin və səhiyyəsinin nə halda olduğunu ortalığa qoydu. Maraqlısı ondadır ki, bu məsələdə məktəbin direktorunun adı hallansa da, həmin səsi yazılan və hər şeyin yaxşı olduğunu əminliklə deyən həkim kəfəni cıra bildi. Buraxılışımızın son sujeti isə həmkarımızın həbsi ilə əlaqədardır. Soruşarsınız ki, həmkarımızın üstəlik onun həbsinin səhiyyə ilə nə əlaqəsi deyim. Baku Press Milli İnformasiya Agentliyinin rəhbəri Şəfəq Ağacan mayın 2-si narkotik vasitələrin qanunsuz dövrəsi ittihamı ilə həbs olunub. Maraqlı tərəfi ondadır ki, Şəfəq Ağacan özü psixotrop maddələrin apteklərdə qeyri-qanuni yola satışını ifşa edən və bununla mübarizə aparan bir jurnalistdir. Onun çəkdiklərini sizə təqdim edirik. Yəqin ki, bu kadrlar sizə tanışdır. Yenə də Ramadol adlı preparatı, reseptsiz vətəndaş. Hər şeyə bir dənə buraya yaxınlaşardınız. Zəhmət olmasa bir dənə yaxınlaşardınız, bura mövqeyinizi bildirərdiniz. Yaxud buranın sahibi kimdirsə, aptekin məlumat verərdilər bizə. Bilirsiniz ki, son zamanlar Daxili İşlər Nazirliyi də, Səhiyyə Nazirliyi də bu preparatların reseptsiz satışına qadağa qoyur. Amma buradan gördük ki, gənclər alıb gedir. Və biz indi alan gəncdən gördüyük reseptsiz bir listini 5 manata tramadol adlı preparatı aldı, çıxdı. Baxın, deyin, kameradan. Görünür, amma bizə cavab verən yoxdur. Həmşəki kimi yenə aktivdə satıcılar gizləndilər. Reseptsiz vətəndaş aldı, çıxdı. Hansı əsasla verdiniz? Zəhmət olmasa sənədləri göstərərdiniz də. Bilirsiniz ki, Daxili İşlər Nazirliyi və Səhiyyə Nazirliyi reseptsiz bu dərmanı satışı qadağandı. Hansı əsasla bu dərmanı satılır? Zəhmət olmasa bir dənə açıqlama verərdiniz də bizə. Satıcı kimdir burada? Xahiş edirəm, yaxınlaşın mətbuatdandır. Salam, tramalın isimli yazı satışını bilirsiniz də. İndi hal-hazırda bizim əməkdaş aldı getirir. Cavanların bu məhv olmasıdır. Hal-hazırda reyidlər gelir Bakı şəhərimizə, amizətlər üzrə. Bunun ümumiyyətlə, hansı qanuna əsasən satırsınız? Reseptlə niyə vermədiniz? Buna resept tələb olunmaz. Hər şey edirəm, özə çıxın da, satanda ilə rahat satırsınız ki, millətin qalaları yazıq deyil. Xətai rayon məhkəməsində hakim Cavid Hüseynin sədirliyi ilə keçirilən prosesdə vəsadət təmin edilib. Şəfəq Ağacanın barəsində 3 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Məhkəmənin qərarına etiraz olaraq aclıq aksiyasına başladığını bəyan edən baş redaktor həbsini belə izah edib. Stat. Məni yaxından, ictimaiyyətdən tanıyan hər kəs necə bir qadın və insan olduğumu çox yaxşı bilir. Mənə işçi olaraq gördüyüm və düşünürəm ki, yanıma planlı yerləşdirilən bir nəfərin yardımı ilə böyük bir böhtan atılıb və şərlənmişəm. Hazırda üzərimə oynanan möhtəşəm ssenarinin qurbanı olmaq istəmirəm. Xalqım üçün, vətənim üçün mübarizə aparmaq mənim bir Azərbaycan xanımı kimi borcumdur. Mən həmişə narkomaniya bəlasına qarşı mübarizə aparan biri olmuşam. Azərbaycan qızı ana olaraq bir çox işlərə imza atmışam. Şəfəq xanım, özünüzü təqsiri bilirsinizmi? Şəfəq, necəsən Şəfəq? Qeyd edək ki, Şəfəq Ağacanın adından paylaşılan yazının şərh bölümündə Facebook istifadəçilərindən biri onun Toma İsmailova adlı qadın tərəfindən böhtana məruz qaldığını iddia edib. İstifadəçinin bildirdiyinə görə Toma İsmailova özünü keçmiş Aynəs televiziyasının əməkdaşı kimi təqdim edərək Şəfəq Ağacanın təsisçisi olduğu Baku Press xəbər saytında işləməyə başlayıb.
Hər il Bakıda edirlər zoopark, bizi də meymun kimi salırlar Dvaynoy qəfəsə ki, bəs Fərağat Diyanın dünyanın avtoşları gəlib Bakıda təkər qaldıracaqlar. Bir beybətdən ziyarətə gedirmiş kimi cəmaat ayaqla gəlirdi şəhərin mərkəzinə ki, nədir-nədir Johnlar, Thomaslar burada avtoşluq edir. Birdən cəmaat onları görər, nəzər dəyər təkərləri cırlar. Yığışdırdılar bütün bakubasları, düşdü basabas. Az nəfdə milyonerlər oturdu rəngarəng oturacaqlarda, baxdılar sonanın uşaqlarına. Elə o anda kasıblar həmin az nəfdən qan tər içində ürəklərində sonanın uşaqlarının sağını, solunu, arxadan gedənlərini, qabaqdan gələnlərini söyə-söyə üzü şəhərin o başına pişqom getdilər. Qarışın biri də həmişək kimi bir qəpiyə. Görəsən bu qədər qarışın bu Azad Rəhimova təsiri olacaq, yəqin anti-qarış yazdırıb. Bu həqarət idi xalq üçün, sakinlər üçün və xalq sustu bu ədalətsizliyə. Pişqom getdik neçə kilometrlərlə yolu, amma heç nə demədik. Kanalizasiya lüku deyən bizdən daha asi çıxdı. Dəmir qədər olmadıq. Torpağımızı itirdik, hünərimizi itirdik, ziyalarımızı itirdik, haqqımızı itirdik, həmişək kimi sustuq. Susmaq qanımıza işlədi. Başımızı bu televiziyalar necə qatdısa, nə uşaqlarımıza bilik öyrətdik, nə elm, nə də vətənpərvərlik. Əvəzində elə həmin televiziyalar bu xalqa arsızlığı dilənməyi öyrətdi. Özgəyə möhtac olmağı öyrətdi. Gecə gündüz efirlərdə dilənmək və çalçağır, Allahdan başqa heç kimə möhtac olmamaq arzusu ilə Azərbaycan televiziyalarını yox, özünüzə və səhətinizə yaxşı baxın. Bu qoca dünyanın bir qanunu var, qədər. Özgə malını göz dikən, gözsüz qalar. Və indi bunlar da bizim torpaqları yiyə durmaq istəyirlər. Amma inan Allaha, bir günə qalacaqlar ki, qiyamətəcən yaraları sağalmayacaq. Odur ki, hər kəs öz yerində otursa məsləhətdir. Hə, ona qalsa biz ondakı əvvəldən. Hə də. Əvvəlindən salan olsaydı əgər başa bizi, cəhlimiz salmaz idi bunca dağa daşa bizi. Azacıq elmimiz olsaydı əgər əsrə görə, boyun əydirməz idi qonşuya yoldaşa bizi. Nə hünər var, nə bilikimiz, nə də ki devlət mal. İti atsın da yeməz, hiss eləməz laşa bizi. Şübhəsizdi tüpürə surəti iddarımıza. Göstərən olsa bu sima ilə nəqqaşa bizi. Üzü dönsün görüm ol, ağuya dönmüş çörəyin. Yaxşı möhtac elədi, qəhbiyə uğraşa bizi.